Russiya Ermənistanda sessiz günü və sonrakı günlərdə aktiv hərbi çevrilişə çalışır. Bunun üçün Xankəndinə məsuliyyət zonasında Alfa qrupunu yerləşdirib. Bu açıqlamanı mətbuat aza politoloq Məhəmməd Əsədullazadə bildirib. Siyasi şərhsidir ki, bu qrup 2008-ci il 1 mart prezident seçkilərinin nəticələrinə etiraz üçün meydanə çıxan kütləyə qarşı istifadə edilərək Sarkisyanı və Köçəryanı kəzəbli xalqın caynağından qurtarıb. 2008-ci il seçkilərində hakimiyyətin qalması üçün Rusiya öz sevi kərbi qüvvəsi ilə İravanda Köçəryanın və Sarkisyanın hakimiyyətini müdafiə etdi. İndi isə müxalifətdə olan Robert Köçəryanın və Sarkisyanı müdafiə və hakimiyyətə gətirmək üçün öz elit qüvvələrini Xan kəndində saxlayır. Hər iki halda üstündən 14 il keçməsinə baxmayaraq Alfa yenə də Nikol Paşinyana qarşı istifadə ediləcək. 1980-ci ilin mart hadisələrindən Nikol Paşinyan aktiv müxalifətin önündə gədirdi. Politoloq bildirdi ki, Robert Köçəryan kifayət qədər Rusiyaya arxayındır, seçkinin nəticələrini tanımayacağını elan edəcək, silahlı insident yaratmağa çalışacaq və bununla etiraz aksiyaları təşkil edib Rusiya xalq kəndindən Alfa qrupunu İran ona gətirib köçər yana dəstək verməklə hərbi çevrilikdə rol ala bilərlər. Əsədullazadə onu da qeyd etdi ki, Ermənistanda aktiv müxalifət formalaşır və burada silahların işə düşməsi mümkündür. Amma bu məqamda Abş Nikolpaşinyanı qoruyacaqdır.